Böyük ve Kiçik Qafqazın dağ çaylarından kısa müddətli sel keçə bilər. Yeni Avaz.com haber verir ki, bunu Ekoloji ve Təbii Sərvətlər Nazirliyin Milli Hidrometeoroloji Xidmətinin Hidroloji Mərkəzinin direktoru Asif Verdiyev deyib. O bildirib ki, bu hal avqust ayı üçün xarakterikdir. Bu ayda əsasən daşqın yox, sel hadisəsi müşahidə edilib. Böyük Qafqazda Balakən Şəki, Quba Xaçmaz ərazisindən axan çaylarda və Kiçik Qafqazın Daşkəsən Gedəbəy, Tovuz rayonunun ərazisindən axan bəzi çaylardan sel keçmə ihtimalı var. Ümumilikdə həmin çaylarda qısa müddətli sel gözlənilir ki, bunun da dağıdıcı olmayacağı ehtimal edilir. Adətən çayın hövzəsinə leysan yağanda belə sel hadisəsi 40 dəqiqə civarında davam edir. Ötən ilin avqustu ilə müqayisə aparan direktorun sözlərinə görə 2021-ci ilin avqust ayında cəmi bir sel hadisəsi müşahidə edilib. Həmin hadisə Böyük Qafqazın ərazisindən axan əyri çayda qeyd alınıb. Gürün səviyyəsinin yüksəlməsi ilə bağlı Asif Verdiyev qeyd edib ki, adətən avqust və sentyabr ayları Kürdə suyun ən aşağı səviyyədə olduğu aylardır. Buna görə də Kürün səviyyəsinin narahat edici miqdarda artması gözlənilmir.